Kəlbəcərin Vəng kəndindəki Xudavəng məbədinin qarşısındayıq. Tarixi yüzilliklərlə, bəlkə minilliklərlə ölçülən bu məbəd Alban mədəniyyətinə aiddir, amma Qarabağın simvollarından biri sayılır. İndi bu barədə mən Alban Udin Xristiyan İcmasının sədri mavini Rafiq bəylə danışacağım. Xoş gördük Rafiq bəy. Çox sağ olun. Rafiq bəy, ümumiyyətlə mənim üçün maraqlıdır. Qarabağda nə qədər Alban tarixi var, kilsəsi var və ümumiyyətlə belə deyək, Kəlbəcər işğaldan azad olmamışdan öncə də məsəl üçün bu kilsəyə ziyarət etmişsinizmi? Vəziyyəti ilə bağlı məlumatınız var idi mi? Çox sağ olun suala görə. Dəqiq desə, demək, Kəlbəcər rayonunda hardasa 35-dən çox kilsələr var. Amma Qarabağ bölgəsində nə qədər indi kilisələr qalıb, onu deyə bilmərəm. Amma keçmişdən dediklərinə görə o tarixdən eşitmişik ki, haradasa 300-dən çox kilisələr olmalıdır. İndi yolda da biz gələndə bir neçə kilisələr, demək, qədim kilisələri gördük. Onların vəziyyətini uzaqdan görəndə gördük ki, nə gündədir. Həm də bu kilisədə, demək, 93-cü ildə Kəlbəcər rayonu işğal eləyən gündən kilisəni də onlar zəfirləyiblər, özəlləşdiriblər. Gördüyünüz kimi erməniləşdiriblər, həm xaçların daşlarını dəyişdiriblər. Ondan qabaq da demək olar ki, Sovet dövrü olub. Bu kilisələrə, bu zonalara, bu bölgələrə gələn olmayıb. Mən bunu dəqiq bilirəm. Ona görə ki, Sovet sistemi qadağan olub, hamı ateist olmuşuq. İndi Allah'a şükür müstəqillik nail olmuşuq, torpaqlarımız azad olunub. Bizim Ali Başkomandanımız, bizim möhtərəm prezidentimizi çox təşəkkür bildirir ki, bu kilisələri artıq öz sahiblərinə qaytarıldı. Həm də bizim qəsəbəmizdə müqəddəs Məryəm Ana kilisəsi bərpa olundu Heydər Əliyev fondu tərəfindən. Onda da biz hökumətimizin Heydərli fondunun əməkdaşlarına, Əsəd Leylə xanıma dərin təşəkkürümü bildirdik ki, onun çox böyük əməyi oldu həmən Məryəm Ana kilisənin bərpasında. Çox sağ olun, təşəkkür edirik. Çox sağ olun, çox sağ olun. Bəli, Azərbaycan ümumiyyətlə bütün dinlərə və onun inanclarına, təriqətlərə həmişə tolerant yanaşırlar. Elə biz də bu barədə bəzi nüansları açıqlayacağım sizə. Deməli, kilsə ilə bağlı açıqlaya biləcəyim məqamlardan biri də bu ornamentlərlə bağlıdır. Bax, görürsünüz, 800 əsrə aid yaşı olan bu kilsənin ornamentlərinə baxan kimi bilinir ki, bu Alban, belə deyək ki, ornamentləri var burada, Alban əl işləri var. Amma 1993-cü ildə Kəlbəcər işğal olunanda, deməli, ermənilər burada, belə deyək də, saxtalaşdırıblar, yəni tarixi saxtalaşdırıblar, bunu ispat edəcək bir sıra məqamlar da var, hansı ki mən bunu təqdim edəcəm sizə. Görürsünüz ki, bax, ermənilər bunu saxtalaşdıraraq öz adlarına çıxıblar və öz tarixi kimi qələmə veriblər və bunu dünyaya sübut elətdirməyə çalışırlar. Daha bir məqamı da sizin diqqətinizə çatdıracağım. Deməli, bu, belə deyək də, ermənilərin löyfələrdə yazdıqları əl işlərindən bağlıdır. Görürsünüz, bax, bu löyfədə Alban tarixini, Alban mədəniyyətini əks etdirən ornamentlər var, naxışlar var. Görürsünüz. Amma sonradan isə ermənilər öz yazılarını bura həkk ediblər. Bunun fərqi odur ki, o qədər, yəni sonradan həkk olunduğuna görə əllə toxunanda artıq divarda, belə deyək də, ovxalanıb tökülür. Yəni hiss olunur ki, xüsusi cızıqlarla, xüsusi işləmələrlə deyil, xüsusi kustar üsullarla işlənilibdir bu məbədin ətrafı. Ümumiyyətlə, tək bu deyil, məbədin bir neçə, belə deyək, ətrafı, dörd bir ətrafı bu cür erməni saxtalığına məruz qalıbdır.